Bakı Dövlət Sağlamlıq Mərkəzinin pediatrı tanınmış həkim Gəlarə Musayeva 66 yaşında vəfat edib. 43 illik təcrübəsi olan həkim uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. Allah rəhmət etsin. Ötən il, 2021-ci ildə dövlət büdcəsindən Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərin partlamamış şerbə sursat və minalardan təmizlənməsi işlərinin yerinə yetirilməsi üçün 105,8 milyon manat vəsait xərclənib. Bu, Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsinin icrasına dair illik hesabatda yer alıb. Bu 2020-ci illə müqayisədə 98,2 milyon manat və ya 14,1 dəfə çoxdur.